Bu təhsil ocağını bitirənlər arasında dünyaca tanınmış musiqiçilər var. Onların arasında görkəmli sənətkarlar Müslüm Ağamayev, Zeynəb Xanlar və Fikrət Əmirov, Arif Məlikov və digər dəyərli musiqiçilərin adını sadalamaq olar. Söhbət Azərbaycan musiqi mədəniyyətinin formalaşmasında, eyni zamanda inkişafında xüsusi yeri olan, vaxtilə Asəf Zeynallı adına musiqi məktəbi kimi tanınan, bugün isə Azərbaycan Milli Konservatoriyasının nəzdində fəaliyyət göstərən musiqi kollecindən gedir. Təhsil ocağının 125 illik yubileyi qeyd olunub. Azərbaycan Milli Konservatoriyasında Musiqi Kollecinin yaradılmasının 125 ilinə həsr olmuş tədbir keçirilib. Tədbirdə Azərbaycan Milli Konservatoriyasının nəzdində Musiqi Kollecinin tələbə və müəllimləri, tanınmış ictimai siyasi, həmçinin incəsənət xadimləri, ziyalılar iştirak ediblər. Milli Konservatoriyanın rektoru Profesor Siyavuş Kərimi, kollecin direktoru Nazim Kazımov və digər çıxışçılar zamanda Asəf Zeynallı adına Musiqi Kolleci kimi tanınan, bugün isə Milli Konservatoriyanın nəzdində fəaliyyətini davam etdirən Musiqi Kollecinin inkişaf yolu və fəaliyyəti haqqında məlumat veriblər. Həmçinin Musiqi Kollecinin 125 illiyi münasibəti ilə müxtəlif dövlət qurumları tərəfindən kollektivə ünvanlanmış təbrik məktubları oxunub. Yubiley tədbiri konsert proqramı ilə davam edib. Biz bu kollecin 125 yaşını qeyd edirik. Bu kolleci bitirən sənətkarlar Azərbaycan mədəniyyətini, Azərbaycan musiqisini dünyada tanıtmış, zirvələrə qaldırmış və biz onların əməyi ilə, onların sənəti ilə bugünə qədər fəxr edirik. Əlbəttə onların arasında həyatını artıq biz çoxlarını itirmişik və amma bu günləri çox istedadlı tələbələr var və onlar biz həmin kollecə bir özümüzün tələbə bir bazamız kimi baxırıq və onlar həm bizə, həm Bakı Musiqi Akademiyasına çox istedadlı tələbələr yetişdirirlər və həmin tələbələr günləri Azərbaycan musiqisini, Azərbaycan mədəniyyətini həm ölkə daxilində, həm ölkə xaricində çox böyük uğurla, böyük nailiyyətlərlə təbliğ edirlər. Qara Qarayevdən danışsaq, Rauf Hacıyev, Sultan Hacıbəyev, Tofiq Quliyev və vokal ustaları, eseri xalq artistləri, Lütfiyar İmanov, Firəngiz Əhmədova, Müslüm Ağamayev və bütün o vaxtilə muğam ancaq bu kollecdə keçirilib, asesionalı. Burada Seyir Şuniski kimi ustad xanəndə, yüzlərlə xanəndə yetişib. O vaxtı nə konservatoriyada, nə başqa ali təhsil müəssisəsində muğam keçirilmirdi. Və bugün muğamımız bu səviyyə gəlməsində həmin bu kollecin böyük rolu vardı. Və bizim üçün böyük şərəfdir ki, bugün 125 illiyin keçirdiyimiz bu. O zaman bugün də dünya səviyyəli festivallarda, müsabiqələrdə qaliblərimiz var və onlarla fəxr edirik. Kollecin məzunları olmuş xalq artistləri Faiq Sücəddinov, Alim Qasımov təhsil ocağı ilə bağlı təəssüratlarını bölüşüb, öz ifaları ilə tədbirə xoş ovqat bəxş ediblər. Həmçinin vaxtı ilə bu tədris müəssisəsində təhsil almış dünya şöhrətli bəstəkar Arif Məlikov, seri xalq artistləri Müslüm Ağamayev, Zeynəb Xanlarova, Azərbaycan Respublikasının xalq artisti Əlibaba Məmmədovun tələbəlik illəri ilə bağlı xatirələrini əks etdirən video kadrlar nümayiş olunub. Bir-birindən maraqlı musiqi nömrələri ilə zəngin yubiley konserti tamaşaçılar tərəfindən alqışlarla qarşılanıb.